Bugün səhər saatlarında olduğumuz bu ünvanda, yəni Nərman-Nərmanov rayonu ərazisində yerləşən Keşlə stansiyasında bir şəxsi qatar vurub və həmin şəxs başından ağır zərbə aldığı üçün elə yerindəcə dünyasını dəyişib. Qeyd edelim ki, həmin şəxsin ölümünə səbəb qulaqlıq olub. Belə ki, həmin şəxs yüksək səslə musiqiyə qulaq astığından gələn qatarın səsini eşitməyib və bu faciəvi hadisə baş verib. Piyada elə bir şeydir ki, istənilən sürücü də sükan arxasına indiyi zaman artıq yol hərəkətində bir piyadadır və qulaqcıq, ən azından bir qulağından istifadə, bir qulaqcığın bir tayından istifadə etməlidirlər ki, avtomobilin səs siqnalını eşitsinlər. Ən azından tormuz verirsə, tormuzun səsini, sürtünməni eşidib bir özlərini qoruya bilsinlər. Sürücülüyə namizədlər ki, imtihana hazırlaşır. Bax, o kitablarda sürücünün vəzifələrini və yaxud ki, Baş Dövlət Yol Polis İdarəsinin saytında bütün qanunlar mövcuddur. Piyadalarımız girib oradan piyada vəzifələrini oxusunlar. Qeyd edək ki, hər il onlarla insan məhz qulaqlıqla yolu keçməyə çalışarkən nəqliyyat vasitələrinin altında qalaraq həyatını itirir. Belə qəzaların baş verməməsi üçün piyadalardan bir daha yolu keçərkən diqqətli olmağı xahiş edirik. Minayə Zamanova, Elçin İbadov, Baku TV.